aş yemək üçün 419 kilometr məsafəni qət edən adam görmüsünüz? Görməmisinizsə indi görün. Bakıdan Balakənə boranlı toy aşı yeməyə gedirik. Gəlin siz də bizə tamaşaçı qonağı olun. Salam əziz tamaşaçılarımız. Ənənə boğçası efirdədir. Ənənə boğçası olaraq bu dəfə də biz Balakənə gəldik. Gəldik ki, Balakəndə yaşayan avarların toy və adət ənənələrini sizə çəkib göstərək. Balakən şimaldan Dağıstanla, qərbdən və cənub qərbdən Gürcüstanla, şərqdən isə Zaqatala ilə həmsərhəddir. Balakənin Qabaqçıl qəsəbəsinin Şərif kəndində bu gün biz sizə avarların toyunu çəkəcəyik. Nənəmizin 100 yaşı var, Həlimə nənə. Kan suruğu. Kan suruğumuz. Kik şarov. Yaxşı, kan suruğu avarca necəsiz deməkdir. Avar toyları da bizim kimi bak toya pul yazdırlar, amma yemək yemədən öncə mağara girən ilk olaraq pulu yazdırır və yaxud da bak belə paket formasında ad familiya pulunu yazdırır və bura qoyur. Məclisdə tanınmış simalarla qarşılaşdıq. Çox şadam ki, sizinlə burada qarşılaşdım. Rəsulu məndən istəməlidirlər qızlar. Balakənin Qabaqçıl qəsəbəsinin Şərif kəndində bu gün biz sizə avarların toyunu çəkəcəyik. Bu kənddə elə avarlar yaşayır. Qısa bir məlumat sizə verim bu kəndlə bağlı. Bu kəndin əhali sayısı 3439 nəfərdir. Bunların ən yaşlı kişisi 1927-ci ildə anadan olub. Bu, Mustafayev Bəşirdir. Ən yaşlı qadını isə Qıstarova Həlimətdir. 1915-ci il təvəllüddür. 100 yaşı var. Hazırda Həlimət xanım bu binada, bu evdə yaşayır. Gəlmiş onu çəkək. Kəndin ən yaşlı nümayəndəsi olaraq. Rayonlarda 60-70 yaşlı insanlara hələ cavan deyirlər. Belə bağlı-bağatlı yam-yaşıl kəndlərdə səhər erkəndən nehrə yağı, motal pendiri, təzə yumurta yiyən biri qocalar heç? Qocalmaq demişkən, sizi Balakənin ən yaşlı nənəsi ilə tanış edək. 100 yaşlı Həlimə nənə ilə. Nənəmizin 100 yaşı var, Həlimə nənə. Azərbaycan dilini bilir. Avarca. Həlimə nənənin keyfi əhvalı. Mu kani yuga, mu xiksi yuga. Yox, şükür, xiksi yuga. Mu tayo çaxta, hez qalıyo. Şükür. Belə vəziyyət yaxşıdır, amma biraz xəstədir, indi xəstələnmişdir, indiyə qədər heç vaxt xəstələnməyibdir. Bizim özəlliyimiz və gözəlliyimiz ondadır ki, halımız biraz meyxoş olanda da yaxşıyıq deyirik. Elə nənəmiz də biraz halsız olmasına baxmayaraq, şükr etməyə unutmadı. Yaxşı baxır sizə gəlin. Nə şey var, baş çocuğu edir. Gəlinim yaxşı olmasa, oğlan yaxşı olmasa. Yaxşı baxır, əla baxır. Siz yaxşı baxmışsınız bu vaxta kimi. Nənən neçə uşağı var? Nənənin 5-6. 5 yoxsa 6? 6. Kötücəsi var nənənin? Nənənin cəhəni? Yoxdur, nəvənin nəticəsi var. Kötücə yoxdur, 101 yaşı var nənənin kötücəsi yoxdur. Yox, ən uşaqları olmuyordur. Nəvələr gəlir görür sizi nənə, nəvə nəticələr. Dünən də gəlmişdi, nəvəsi gəlmişdi. Rusiyadan gəlibdi, görməyə gəlmişdi. Bu kənddə əvvəldə nənə yaşayıb, yoxsa bura gəlin köçüb? Bu kənddə yaşayıbdı. Dün iş qalın qalmıyıq. Mənim üçün xidir. Təşkür. O vaxt deyir, Azərbaycan dilində dərs olmuyubdu, ona görə bilmirəm deyə. Adətən biz uzun ömürlüyü cənub zonasında görmüşük orada. İndi bə nənən uzun ömürlüyün səbəbi nədir? Mənə keç. Qardalı çörəyini yemişik. Qardalı unundan hazırlanmış çörək yeyiblərdən mal südü, mal yağı ilə yeyiblərdən. Təbii məhsullar. Deyir, o vaxtı deyir, yeməyə çörək tapılmırdı, deyir də, yəni davaraq olan müharibə vaxtı olublar da.
Üstə qeymək paltarımız olmurdu deyir, yemək çürəyimiz tapmırdıq deyir. Pis zamanədə yaşayıqlardı əvvəllər. Bu anası bir aylıq bu olanda anası rəhmətə gedirdi. Böyük anası saxlayırdı. Böyük anası saxlayırdı. Nənə, o vaxt sizə toy elədilər, yoxsa adət var idi sizə toy eləmək adəti? Yox, arabayla aparırdılar da. Yəni o vaxtı belə maşınca da olmaq, bir-iki nəfər gəlib arabayla elə aparırdılar. Nənəm bu boynundakı da yəqin o vaxtı cavan vaxtından qalandı, hə, köhnədən. Leyla, nənənin boynundakına kəhraba deyirlər. O sıradan boyunbağı deyil, yüz dərdin dərmanıdır. Azərçay Azərbaycanın Lənkəran və Astara bölgələrində xüsusi qaydalarla yetişdirilmiş, toplanmış və fərqli qaydalarla istehsal olunmuş əla növ çayların qarşığıdır. Min bir dərdin dərmanı, çay, çay, çay. Min bir dərdin dərmanı, çay, çay, çay. Çayın dadı datdı, rəngi isə parlaq və tünd qırmızıdır. Ürəyimiz yananda çay. Azərçay məhsulları buket və ekstra çeşitləri olmaqla dəmir qablaşdırmada, kardon qutu qablaşdırmada və şəffaf qablaşdırmada istehlakçılara təqdim edilmişdir. Hər kəsə gəlsə qonaq, lazım deyil soruşma. Azərçay ekstra çeşitləri ilə də istehlakçılara təqdim olunub, belə ki, müxtəlif Azərbaycan simvollarında qablaşdırılan çaylar xüsusi olaraq gələn qonaqlara təqdim olunur. Yayda, güldə, bağında. Azərçay həmçinin birdəfəlik çaylar da təqdim eləyir. Belə ki, bu birdəfəlik çaylarda həm buket çayı, həm yaşıl çayı, həm bitki çayları xüsusilə yer tutur. Sağlamlığın qeydinə qalmaq istəyən xanımlarımız, bəylərimiz, siz də Azərçayın bax bu çaylarından, bitki çayı, yaşıl çaylarından istifadə etməklə öz sağlamlığınızın qeydinə qalmış olarsınız. Nəzərinizə çatdırım ki, bu çaylar dağlardan yığılmış, xüsusi otlardan hazırlanmış birdəfəlik çaylardır. Çay, çay, çay. Azərçay tək Azərbaycanda yox, digər ölkələrdə də Azərbaycan çayı olaraq istehlakçıları, əsil çay sevərləri əvəz olunmaz dadı və çeşidləri ilə sevindirir. Hal-hazırda Azərçay Rusiya, Ukrayna, Belarusiya, Litva, Polşa, Qazaxıstan, Qırğızıstan, ABŞ kimi ölkələrin çay bazarında mövcuddur. Beləliklə Azərçay Azərbaycan çay mədəniyyətini təmsil edərək dünyaya açılır və qürur mənbəyimizə çevrilir. Azərçay doğma çay. Nənə, bizim bir gənclərə öyüd nəsihətiniz olsun, belə ürək sözlərinizi avar dilində deyin. İndiki cavanlara nə var deyir, o vaxt iş çox olubdu da, hər gün işə gedirdi deyir, indi cavanlar heç bir iş görmürlər. Uşaqları evdə qoyub deyir, səhər çıxıb işə gedirdik deyir, axşam gəlirdik deyir. İndi elə də cavanlara xoşbəxtlik arzulayır. Xoşbəxt olsunlar deyir həm. Amin. Sizi görməyimə, sizinlə tanışdığıma çox şad oldum ki, 101 yaşlı nənə ilə görüşdüm. Yaxşıyım. Sağa çıx. Fələqbəs heç gəlmədir. Azərbaycan dilini bilmirəm, deyir. Yaxşı ol, sağ ol. Yaxşı ol, sağ salamat, Allah ömür versin. Çox sağ olun, nənə. Şərif kəndin tarixi ilə maraqlandıq. Tarixi ilə bağlı bizə müəllim danışacaq. Müəllim, istəyirəm özünüzü təqdim eləyəsiniz. Bu kənddə hansı işi görürsünüz? Bir də kənd haqqında bizə məlumat verin qısa olaraq. Mən deməli Şərif kəndi İnzibati Ərazi Dairəsinin üzrə nümayəndəsi Ramazan Saxalovdur. Deməli Şərif kəndi 17-ci əsrdə yaranıb. 17-ci əsrdə deməli cəmaət bura köçməyə başlayıb, köç edib. Elə bil 95-97% kənd əhalisi avarlardır. Deməli kənd əhalisi əsasən bitişilik və heyvandarlıqla məşğuldur, tərəvəçiliklə məşğuldur, bağçılıqla məşğuldur. Niyə məhz Şərif? Şərif adı kiminsə şərəfinə qoyulub bu adı, yoxsa necə? Və olub, yaşlı bir adam, Molla Şərif adında adam olub, deməli qoruqçu olub, yəni bağban qoruqçu olub, onun adına bağlıdır Şərif kəndin adı. Təşəkkür edirəm, çox sağ olun. Gəldik, çatdıq toy evinə, Şərif kəndindəyik. Şərif kəndində bayaq da qeyd eləyib demişdim. İndi qeyd eləyirəm ki, Şərif kəndində avarlar yaşayır. Bugün avarların qız toyudur. Bax, bu həyətdə qız toy olacaq. Hazırda mən də onların milli qiyimini giymişəm, avar qiyimi. Salamlar, Kansuruqu. Kansurumuz, Kikşarov.
Yaxşı, Kazuruqa avarca necəsiz deməkdir? Mən də deyirəm ki, Hikşaralı, deməli, xoş gəlməsiniz. Hikşara, xoş gəl. Hikşara. Əla. Bəs Allah xeyir versin, Allah xoşbəxt eləsin. Başartın haqqaqı. Allah peşmançılıq göstərməsin. Bizə deyilə, Allah paşman hibi çəqüqü. Allah nə? Paşman hibi çəqüqü. Paşman ki? Biçəqüqü. Biçəqüqü. Leyla, sən avar dilini öyrənmək üçün gərək neçə ayını verəsən? Yaxşısı, keç toya. Allah xeyir versin. Həmişə bax bu evə, bu həyətə xeyir işlərə gələk. Bunlar sizin qardaşlar. Mənim ən böyük qardaşım o... Xoş gəlməsiniz deyirəm, həmişə toylarda görüşəkdir. Mən də qızın əmisiyəm. Mənlə danışan hansınız idi? Siz idi. Rəşid mənim adam. Rəşid, xoş gəlməsiniz. Yaşırsınız, yoxsa qonaq gəlməsiniz? Biz bu kəndə yaşayırıq. Sizin adınız nədir? Mənim Şaban. Rəşid, Şaban. Musa. Mən ilk dəfə də avar toyunda iştirak edirəm. Mənə maraqlıdır sizin toylarınız, sizin adətləriniz, toydakı ənənələriniz. Bugün qız toyudur, deyirlər qız toyunda tamam fərqli olur, oğlan toyunda tamam fərqli olur. Var fərqlər. Biz də Azərbaycanda yaşayırıq, elə Azərbaycanın köhnə adət ənənələrini biz qoruyub saxlayırıq. O cümlədən də bu da bizim məndən sonraki bacımız. Həmişə xeyir işlərə gələsiniz. Çox sağ olun. Beş qardaş, neçə bacısı? Beş qardaş, üç bacı. İndi də deyirəm, bizim bu avar xalqının da öz adət ənənələri var. Biz də onu çalışırıq, məsələn, qoruyub saxlayaq. Elə eləyə ki, məsələn, bizim ulu atababalarımız bizdən inciməsin də. Bu dəqiqə biz elə aparmalıyıq özlərimizi, gərək onlar bizdən inciməsinlər. Əlbəttə ki, indi mən ümid eləyirəm ki, qız soyunda qəşə adətlər görəcəm. Də inciməsin bizdən. Sizin adınız necədir? Cənnət. Cənnət. O bir bacıların adı nədir? Xacə Çimnaz. Xacə? Böyük bacımın adı Xacə, kiçik bacımın adı Cənnət. Buradadırlar. Çimnaz. Salam, çox sağ olun. Necəsin, nənə? Sağ ol. Nənə avarca nə deməkdir, nənə? Abay. Abay. Anamın, rəhmətlik anamın bacısıdır. Xalamızdır. Sağ olun, çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Adınız nədir? Cənnət. Cənnət. Bu ailədə nə qədər cənnət adında ana var? Yəqin adın gözəlliyindəndir ki, hər kəs qızına bu adı verib. Xoşbəxt rəqi, bəxtilik bu rəqi, oğullu qızı rəqi, jirək bəqin xibəqi dünyalıq haldə. Hə, inşallah, amin inşallah, amin. Adınız nədir, nənə? Məryəm. Məryəm nənə, Məryəm nənə, bugün burada qız toyudur. Sizin qız toyunuz olmuşdur? Olmuşdu. Demək, mənə maraqlıdır ki, əvvəl sizin, bax, sizin qız toyunuzda necə keçmişdi, indi necə keçir qız toyları? Taxta belə qoyur cəyqənlə, otururur elə taxtanın üstünə, belə kərpiş qoyub taxtanın altına, belə taxtanla düzüb cəyqənlə oturardıq. Sonra kim istəyə qabaq çıxıb oynayardı, sonra oradan bir dəfə oğlan gəlib oynayardı bizlə. Sizin maraqlı bir adət də var da, oynayır, əgər hansısa bir... Oğlan qıza yaxınlaşırsa ki, oynamaq istəyirəm, o qız mütləq durmalıdır. Hə, sonra oğlan gəlir, oynayır. Durmasa nə olacaq, qız deyir, mən istəmirəm. Durur, durar. Səni belə doğuzanda. Qız, lübə oğlan, durursa var mı? Bircə oynamağa çatsın, sevinir, fəyirlər, mən də oynayaram. Bircə mənə oynamağa çatsın. Ha, bu dəqiq biraz sonsuzum, elə bilir, ha, bu dəqiq 18 yaşım bitibdir, valla. Nənələrimiz zarafatlarından da qalmır, ha. Bizə bağışlayıbdır, valla. Bir qız dedi, durmuram, onda nə olacaq? Bir qız dedi ki, durmuram. Durmayıb qala bilməz. Düşmən olurlar onda. Olmurlar, oğlanda çək başqasını durarsın, heç nə. Ha, problem yoxdur. Nənəmiz... Can nənə, necəsiz? Yaxşı, yaxşı. Maraqla baxırdınız bizə. Hə, yox. Adınız nədir nənə? Şeyma. Şeyma? Şeyma nənə neçə yaşı var? 70 yaşı. 70 yaşı. Nəvə nəticə hamısı var. Nəvə var, nəticə bir dənə var, nəvə də var. Siz bu evin nəyə olursunuz? Onun bu evin yəsinin xalasıyam. Siz də o bir xalasınız. Bu bacısızdır onu da, hə? Bu qız xalasıdır, o mənim qardaşımın xalasıdır. Qız xalası oğlan xalasıdır. Sizdə də olub da toy? Hə, olub. Keçə içəri istəyirəm. Qızın cəhizləri buradadır yoxsa getdi? Hamısı getdi. Xırda para işinə qalmadı, yorğanı döşəyə, nə bilim, qızılı sandığı. Olmasa da gəlin daha da gözəl gedir. Qardaşım yəni daha da gözəldir, nə olasıdır? Onu göstərərik. Onu göstərərik.
bəzi bölgələrimizdə adət var ki, qızın cehizini maşına yükləyirlər, göndərlər oğlan evinə. Oğlan evinə çatanda qoymurlar, o qız evi qoymur maşını boşaltmağa. Deyir ki, bizim şirinliyimizi verin sonra. Bizdə də var eləyim. Var, var, bizdə də var. Pul ala bildiniz oğlan evi. Pul para verir sandığın üstünə oturana. İndi boşaldırlar da. Sandıq verirlər sizə gəlinə. Nə gözəl. İşinə nə doldurur o da. Hər şey aparıb. Qızın pal-paltarı aparıb. Adət belədir bizdə. Altı qazan var. Qazanlarda nə var? Buğlama. Bu ətdir, bişirən ət. Bu ətdir, soğutma. Bu da bizim zəhmət çəkən oğlanımız. Vay. Bu da ət, soğutma qulli. Avarlar da soğutma bişirir. Ha, soğutma bişirir. Üç, abi, bu da soğutma. Bu baş əti, soğutma da baş əti. Leyla hansı qazanı açdı, qabağda soyutma ət çıxdı. Yenə boş çıxmadığına şükr elə. Ət də çörəyə yavanlıqdır. O da onlandı, 5-ci. O nədir? O da onlandı. O da soyutma. İçilatdı var. Hamısı soyutmadı. Demək, neçə? Ay, bu maraqlıdır. Bir dəqiqə bunu çəkək. Bu, boranıdır, qabaq. Ha, biz qabaq deyirik. Qabaq deyirik. Bu sizin milli yeməyimizdir, bəli-bəli. Bunu bütün toylarda verir. Ha, bəli-bəli. Gəldi yenə ən başa. Əvvəldə demişdi axı, 419 kilometri boranlı aş yemək üçün qət edirik. Bu aşı yəqin ki, ancaq balakən toylarında yiyə bilər. Vurursunuz, həm də qara ilə verirsiniz, hə? Deyində bu necə bişirdiniz? Balqabağı doğradınız? Soğrayıb saldıq, bura yağ da saldıq, duz da, pesok da. Balqabağ bişincə onu qarışdırıb. Necə dəqiqə bişirirlər? 15-20 dəqiqə, 15-20 dəqiqə. Necə ilan kəsildi ki? 280 kilo ət var. 280 kilo ət. Aha. Qoyun əti var. Qoyun nə qədərdir? 4 dənə qoyun. Beynimizdə kiçik hesablama apardıq. Ayda ən çoxu 30 kilo ət yesək, 280 kilo əti 9 ay boyunca yiyə bilərik. Amma görün ki, 280 kilo əti bir gündə bir toyda yiyirik. Deməli, ətdir, kişmişdir, əridir, soğan. Təxminən bizimki kimi də, bizdə şabalıt da vururlar. Hə, xurma da var. Xurma vururuz biz. Şabalıt da vururlar bizdə də. Xurma da vururuz. Aş, bu aş mütləqdir, hə? Mütləq, sizin toylardan. Yay, qış fərqi yoxdur. Mütləq, bunun adını necə deyirsiniz siz? Bizim dilində bog. Bog? Bog. Bizim dildə bog deyirik ona. Bizim dildə nə olur? Aş. Əla deyə fərqlənir. Hara getdiniz? Mən sizi burada tərifləyirəm. Sağ ol, çox sağ ol. Əladır bu, əladır. Əladır, bunu saxlayın. Birazdan yiyəcəm, super. Bunu saxlayın, birazdan yiyəcəm dediyin şişləri hesablasaq, Leyla, sən indiyədək tək canına 100 kilo kebab yemiş olarsan yəqin. Əla, bunu qoyaq bir kənara yiyərəm. Bu da əladır, ənizə sağlıq. Balıq kebabı yeməmişəm, bu vaxta kimi toylarda balıq kebabı yeməmişəm. Bu da balıq, hə? Qarə. Səhər-səhər lülə. İsti-isti, cana gedir. Qaynarlar, ehtiyatda olun, biraz qaynarlar. Qəşək. Bu, mənə saxlayın, sonra yiyərəm də, yaxşı. Bunun da adına baxaq. Yaxşıdır, xanım. Həqiqi deyirsən, yoxsa... Ciyər əladır, sonra yiyərəm, o bilərinə baxaq. Əla, əlinizə sağlıq. Sağ
işi verim operatora, sonra yeri yala. Yala. Bu uzaklığı sonra gelip yerim. Bunu koyarım, bura birazdan yiyeceğim. Yala. Yala. Yürüye pişireyim. Bunu koyuyorum. Tuzu istiyor, turşusu, her şey. Yala. Bunu saklayayım, bana verersiniz yerim. Bunu saklayayım. Birazdan oturup yemeği yiyende verersiniz yerim. Yala ye, yala. İsti isti yiyende laf lezzetli de. Süper, süper. Bunu keşek biraz da pişsin. Limçaya töküp gönderersiniz bize. Elinize sağlık, yaladır. Benim dolmanı da yiyeyim. Dolmanı da tadına bakalım. Siz böyle keşeklerinden birazdan verersiniz yeri. Beter yiyeyim indi ben bunu. Kentte toyda kebap yiyenden sonra şehirde kebap yiyebilmiyorum. Bizde adet var ki kazan açtı eliyor da. Aşpaz. Yok bizde kazan. Bizim hakkımız böyle gazı açtığını elemek. Verirler size. Verirler ya da. Hala vereceğiz. Sen şimdi bir de toyları çekersin, bir de kreşler çekersin. Bu kebap avarca ne demek? Bir de kebap, kebaptı da şaşlı kuşlarımız kebaptı da bize de. Elbette. Toyuk verirsiniz, sonra ne verirsiniz? Salatlar. Hamısı yığılıp artık. Salamlar, çox sağ olun. Necəsən? Adın nədir? Həqiqət. Həqiqət? Neçə yaşın var? 22. 22. Oxuyurdun, yoxsa işləyirdin? Orta təhsiliyəm. Can nənə, can. Necəsiniz? Hardan gəlmişsiniz siz, ay nənə? Hara getdiniz? Hara getdiniz? Hardan gəlmişsiniz siz? Kərşinun, pədərməz kərşinun oraya. Azərbaycanca bilmirəm. Başa düşürsüz, mənim başa düşürsüz ama, hə? Maşallah gəlin boyu hündürdü, belə ayaqqabı giyinib, yoxsa belə hündürdü. Adın nədir? Pitimat. Pitimat, pitimat. Pitimat? Nə maraqlıdır, mənası nə deməkdir? Bilmiyorum. Fatma deməkdir. Nişanlısan, evlisən? Yox, subay. Subaysan, inşallah sənin üçün olsun. Bu bəyimizin adı nədir? Şamil. Şamil. Qohumdur. Oğlan özü seçir, ha. Anasını atasını deyib, gəliblər sizə. Hə, deyib ki, mən filan qızı sevirəm, onu almaq lazımdır. Belə də. Ondan sonra elçiliyi neçə dəfə gəldilər? İki dəfə gəldilər, üçüncü dəfə gələndə veriblər. İki dəfə gələndə vermədi, deyirlər vermirik, yoxsa deyirlər? Məsləhətləşəsi adamlar vardı da, məsləhət elədik böyüklərlə. Sonra dedik, gələrsiniz sonraki gün. Üçüncü dəfə gələndə nişanla gəldilər, nişanladılar, bir aydır nişanlanan. Artıq toydu. Gəlimizin anasısınız. Bəli. Anınız nədir? Reyhan. Reyhan ana. Bu kənddə yaşayanlardansınız yoxsa? Bəli. Hə, oxşatmadım, nəsə. Öbür uşaqlarınız hanı, balaca? Hə, onlar, yox, böyük oğlum oradadır, qızım da bu saat gələcək. Böyük qızım da bu. Yaşda balacadır, yox? Yox, yox, böyük qızım, böyük oğlum, ən böyük qızım budur. Birinci qızımdır. Gəlimizə cehiz nə verdiniz? Sizdə elə hər şey verdik. Elə bir cehiz var ki, avarlarda o olmazsa olmazda, mütləq şəkildə o mütləq verilməlidir. Anadan qızına mütləq verilməlidir. Sandıq vermişik, mebel vermişik, nə bilim, hər şey vermişik də. Sandıq sizdən hansı sandıqla? O toyun mübarək o sandıqlardan. Mən görmədim. Üstündə rəngli dəmirdən olan üstü. İndi mebel eləyirlər də taxtadan laq da qoyub. O sandıq avarlarda mütləq verilməlidir. Hə, sandıqsız keçmək olmaz. Gir sandıq vermədi, onda necə olur? Bir şey olsa sandığa qoyurlar, lazım olanda açıb yığmaq. Mütləq verməliyik də sandığı. Sandıq yorğan döşəyə həm siz deyil, amma sandıq mütləq şəkildə verilməlidir. Əla. Allah xoşbəxt eləsin. Sağ olun. Gələn inşallah bu vaxtı nəvə görəsiniz. Sağ olun. 5 uşağım var, 4 qız, 1 oğlan. Hamısını evləndirmişəm. Hə, 4 qız köçürtmişəm, 1 oğlan tövbə etmişəm. Gəni yetirmişəm, hə. Var.
8-9 nəvə var. Arasında Leyla adı var nəvələrinizin? Yoxdur. Nəsildə Leyla adı var? Yoxdur Leyla adı, yoxdur. İnşallah olar da bundan sonra. Adın nədir? Ömər. Bəli. Neçə yaşın var? 17. Harada oxursan? Mən Tiflisdə oxuyum. Dərsdən icazə alıb gəlmişsən, universitetdə icazə alıb gəlmişsən. Bir həftədir. Təbrik elə bacın. Bizim ekranda çıxın. Təbrik edirək. Avar da olsun. Siz nə olursunuz gəlin? Mən dayamam. Nə verdiniz gəlinə? Pay. Bir baxdı gəlin, yəqin hələ çatmayıb gəlinə. Çatıb biz demirik amma payı, sür saxlayırıq. Niyə ki? Biri gedirdi da o. Bu sənin qızındır, Allah saxlasın. Neçə yaş var? 2 yaş, 3 ay. 2 yaş, 3 ay. Adı nədir? Uzlifat. Dirvətçin açı çıxar qadığıqla xəbərdən qırıqa. Nə deməkdir indi, onu da bir dənə bizə dənən bilək. Tərcüməsini hələ bilmir. Bu, nədir tərcüməsini? Ata aiddir, hə? Yəni, atdır, deyir. Mənim qəşəng atım deyir, xallı-xallı atım deyir. Sərə şirin-şirin ot verərəm, səni bəsləyərəm. Onlar sən çox cəld belə atdı. Çox təşəkkür edirəm. Adın nədir sənin? Bahar. Toydur, toydur bu gün, eylensin konaklar. Hamı bugün arzu desin, dile gelsin arzular. Toydur, toydur, toydur bu gün. Salam, hoş gelmişsiniz. Salam, ne istiyorsunuz? Siz beyimizin batısısınız yoksa? Beyin kardeşinin geliyi. Ne getirmişsiniz? Şirniyat getirmiş. Şirini getirdik de. Pişirmişsiniz yoksa almışsınız? Almışıq biz bunu. Pişirən yerden. Deməli, oğlan evi artıq gəldi, qızlar xonçalarla, buyurun keçin, xonçalarla gəldilər, burada da gəlin kosmetikası, siz nə olursunuz bəyəm? Bəyəm batsınız, kosmetikanı gəlmişsiniz. Laf yaxşı, keçin, içəridə görüşərik. Salam, bura nədir, bu nədir belə? Bu halvadır. Halvadır, sizdə adət var ki, halva pişirirlər, o bizim yediyimiz halvadandır, yoxsa bu fərqli halvadır? Yox, bizim fərqli, bizim... Sizin halva fərqlidir? Bəli. Bu mütləq şəkildə verilməli, halva mütləq. Avar dönədir? Buxuq. Buxuq. Siz nə olursunuz bəyimizin? Mənim ən yaxın qonşum. Allah yaxşı, qonşu buxuq gətirib, əla. Gəlin, gəlinliyidir. Siz nə olursunuz bəyimizin? Sizin üçün olsun, əgər olmayıbsa. İnşallah, keçin. Gəlinimizin gəlinliyi. Əsas məsələ arxada qalır. Siz nə olursunuz bəyimizin? Bibisi qızı. Bibisi qızı. Qızıl işini sizə veriblər, hə? Belə çörümüz bunları qəşək çəkək. Nə qəşən qızıldır. Bayaq neçəsinin boynunda da gördüm hep bundan. Biz siz taxmayın. Bir xonça qalıb, o da tot xonçasıdır. Toy günü mübarək, hamı bugün arzulasın, dostlar gülüb oynasın. Əminik ki, sizin də gözünüz indi bəyə axtarır. Axtarmayın, biz də axtardıq, amma tapmadıq. Çünki balakən adətləri fərqlidir. Bacısı bəy tərəfdən, xalası qızı, xalası, bax, belə yaxın qonum qonşu gəlir. Ancaq ata, ana bəyin özü iştirak eləmir. Bu arada gəlin də mağara düşməyəcək, bax, belə burada əyləşəcək. Sonda öz rəfiqələrinə gəlib, bax, tortu kəsəcəklər burada. Mağara gəlin düşmür. Mağarda ancaq qonaqlar əylənir. Avar toylar da bizim kimi bax toya pul yazdırlar, amma yemək yemədən öncə mağara girən ilk olaraq pulu yazdırır və yaxşı bax belə paket formasında ad familiya pulunu yazdırır və bura qoyur. Sonra da keçirlər, yemək yiyirlər, oynayırlar. Ayağım ışığa gülüm. Vaktimi bu, o yine moni şahaniydi. Kanır odu da başta ayağım. Cemaat, salam aleyküm cemaat. Siz hamınız kardeşimin kızının töy meclisine hoş gelmişsiniz. Xəzər TV-nin ən maraqlı, ən tanınan, seçilən verilişlərdən biri
ənənə boğçası verilişidir. Bugünləri bu verilişin əməkdaşları Leyla xanım başda olmaqla məclisimizə bizimlə birlikdə burada iştirak edirlər. Mən bir daha kollektivə xoş gəlmisiniz deyirik. Adət var ki, məclisin açılışını eləyirlər, ata-ananı məclisə çağırırlar, ata-ana xeyir duasını verir və oynamağa başlayır. Oynayanda bütün gələn qonaqlar ata-anaya pul verirlər. Maraqlı adətdir. Çağırırlar məclisə, hər kəs öz rəqsini oynayıb keçir, yəni qarşılıq yaratmırlar. Deyir, superdir, dadı əladır, doğrudan şirin-şirindir, həm qarası ilə, həm də qabaqla super alınıb. Boranını sevmirəm, amma burada sevdim. Niyə? Sağ olsun, sizə də sağ olun. Ooo, kimi görürük? Rəsulu ringdə axtarırdıq, Balakəndə tapdıq. Rəsul, sən hara, bura hara? Yaxşı, siz necəsiniz? Yaxşı, tez-tez toylarda iştirak edirsən Balakəndə? Düzdür, tez-tez toylarda iştirak edirəm, amma son vaxtlar palatka toylara az iştirak eləmişdim. Hal-hazırda işiyirəm, soyuqdur. Qalın giyində sən də, Rəsul, kim qohumunuzdur, kimdir bunlar? Bəli, burada hamı bir-birinə qohumdur. Qohum olmasa da, olsa da fərqi yoxdur. Biz bütün toylarda aktiv iştirak eləməyə xoşluyuruq. Rəqs eləməyi, şənlənməyi, məsələn. Rəqs eləyəcəksən? Bir də elədim artıq. Mənə bura qoymurlar, dincdəyim. Həmişə rəqs elətdirirlər. Bir dəndə məndən oynayarsan. Yaxşı, örgəmişəm sizin qızlar necə oynayır. Baxarıq. Oldu, get, eylən. Rahat qoymursunuz da, ara geçsəm də. Sən qarşılaşdıq, mən adətən toyları çəkəndə məşhur insanlarla nadir hallarda qarşılaşıram da, tanınmış insanlarla. Mən Bakıdan qaçıb gəldim, bura kəndin başında da tutuz məni. Xəzər televiziyası həmişə sənin uğurlarını izləyib, işıqlandırıb. İndi də istəyirik ki, toydakı o dillərdən düşməyən rəqsini sənin izləyicilərinlə paylaşaq. Xəzər televiziyası və ənənə boğçasını... Verilişinə təşəkkürüm bildirirəm ki, gəlib bu Ucqar rayonda gəlib bizim kəndimizə bizim toyları çəkirsiniz və bütün dünyaya nümayiş etdirirsiniz. Təşəkkürüm bildirirəm və çox şadam ki, sizinlə burada qarşılaşdım və rəqs eləyək edin. Yaman tələsirsən ha rəqs etməyə. Yaxşı, gedək səni yolundan saxlamayaq, amma deyəsən darıxmısan mağar toyunda oynamaq üçün. Paytaxtı Bakı şəhərində keçirilmiş birinci Avropa oyunlarının qalibi və ondan sonra bir daha
Dünya çempionatında bunu bir daha təsdiqlənmiş olan Rəsul Çınayev məclisimizdə iştirak edir. Mən Rəsul qardaşımızı ürəkdən salamlamaqla, alqışlamaqla yavaş-yavaş burada görmək istəyirdik. Amma qaldı ki, toyumuzun əvvəlində biz qeyd elədik ki, bu günləri doğrudan da bir gözəl təsadüf də burada var. Çünki Xəzər TV-nin əməkdaşları burada iştirak edirlər. Mən Leyla xanımı bura dəvət edirəm, mümkünsə. Birinci növbədə Rəsul qardaşımıza bir daha axşamınız xeyir olsun deyirik. Sizləri də ürəkdən salamlayırıq. Bu günləri gəlin ilk öncə bir Leyla xanımı dinləyək. Baxaq görək, Qabaqçöldə həyata keçirən məclislərə sizlər necə qiymət verirsiniz? Buyurun. Təşəkkür edirəm mən bu dəvət elədiyiniz üçün. Mən çox sevinirəm və çox şadam ki, bax, bu qəsəbədə, Qabaqçöldə sizin toy məclisinizdə iştirak edirəm. Səfədir ki, avar toyunda iştirak edirəm və çox xoşuma gəldi sizin səmimiyyətiniz, sizin mənə münasibətiniz, sizin toylarınız, sizin adətləriniz həqiqətən də xoşuma gəldi. Xoşuma gəlməsəydi, deyəcəkdim sizə. Xüsusən də xanımların səmimiyyəti üçün ürəyim getdi. Təşəkkür edirəm hər birinizə. Mən bəylə tanış olmasam da, bugün qış soyudu, sizdə adət var ki, qış soyunda bəy iştirak eləmir. Gəlin də məclisdə iştirak eləmir. Mənim onlara arzum odur ki, gələn ilin inşallah bu vaxtı evlərindən balaca həqiqətlər, balaca şamillərin səsi gəlsin. İnşallah. Çox sağ olun. Mütəşəkkir sizlərə. Əlbəttə ki, belə xoş sözlər, belə kəndimizin, rayonumuzun, bizim Azərbaycan Respublikanın xalqının hamısının dəstəyi və belə dəstək olanda ancaq bizim xalqımıza qələbə gətirmək yaraşır. Mən çalışıram ki, bu qələbəni bizi idman sevənlərimizi, qələbə sevənləri sevindirin. Səbəbkarlar da təbii ki, bundan can sağlıq, xoşbaq olsunlar. Çox sağ olun ki, dərəsiz qardaşımızı yolu cümlədən Leyla xanımı bizi rəkən alqışlayırıq. Efirlərdə Rəsulu nə qədər oynamağa məcbur etsək də, havam deyil deyir. Deyəsən, Çunayev nəhayət ki, havasını tapıb. Stəkərim, çal, mənim havamı çal. Rəsul, qələbələrindən əlavə oynamağına da 1-5. Verilişimizin baş sponsoru Azərçaydı. Azərçay bu toyu da unutmadı. Bax, qəşəm belə çaylar göndərib ki, gəlinimiz bu çaylardan dəmləsin. Yoldaşına, qaynanasına, qaynatasına, gələn qonaqlara versin. Buyur, Həqiqət, sən çay payın. Deməli, səhərdən məclisdə mənə deyirlər ki, bəs bu müəllim Rəsulun atasına inanmıram. Mən dedim, qardaşdır, maşallah olsun, ha, maşallah olsun. Cavan qalmışsın. Neçə yaşınız var? 49. Maşallah, maşallah. Yan yana dayananda sizi səhv salarlar. Həm də oxşuyursunuz. Səhv salırlar. Səhv salırlar, ha. Neçə nəfər gəlibdir, Rəsul deyim, məndən şəkil çəkməyə gəliblər. Mən demişəm ki, mən Rəsulun atasıyam. Çox məhətdə qalıblar ki, mən Rəsulun atasıyam deyim. Maşallah, yaxşı baxmışsınız özünüzü. Anası çox yaxşıdır ki, ona görə cavan qalmışam. Adınız necə oldu, müəllim? Həmzət Çunayev. Həmzət? Həmzət. Nə deməkdir Həmzət? Həmzət, mənim atamın atasının adı oldu Həmzət. Atandı mənə qoydu o adı. Siz idmanla məşğul olmamısınız? Cavanlıqda, uşaqlıqda, hə.
Ama davam elətdirmə. Davam elətdirməmişəm. Bu nə vaxt evləndirirsiniz? Allah qoysa bu 9-10 ay qalıbdır olimpiyadaya. Olimpiyadan sonra inşallah onu evləndirmək fikrimiz var. Qız tapmısın? Qız özü tapasıdır. Tapmısan? Mənim lazımım yoxdur qız tapağına onun. Bu sualı mənə verməyə atan. Qız məndə, Rəsulu məndə istəməlidirlər qızlar. Oo, Ata Çunayevin istəyinə bax. Hə qızlar, dünya çempionumuz hələ də subaydır. Amma zarafat bir yana, inşallah Rəsulun da toyunu işıqlandırmaq bizə nəsib olar. İndidən istəyirlər. Siz də başını bağlayın artıq. İnşallah Rəsulun toyunu görərsiniz. İnşallah Rəsul... Başqasız olmaqla. İnşallah. Allah sizə ömür versin. Sağ ol. Rəsulun daha çox uğurlarını görmək sizə nəsib olsun. Sağ ol. Həmişə siz gələsiniz bizim Bakı rayonuna, belə gözəl toyları çəkəsiniz. Sağ olun. Həmişə siz gələsiniz. İnşallah. Çox sağ olun. Gəlinimiz mağara düşmədiyi üçün, bunlarda belə bir maraqlı adət var ki, tort məhz evdə kəsilir. Gəlin öz rəfiqələrini ətrafına yığır, onlarla bərabər tortu kəsəcək və tortu kəsib ilk dilimi kimə versə, demək ki, növbə həmin qızındır. Əziz tamaşaçılarımız, ənənə boxçası burada öz işini yekunlaşdırır. Ümid edirəm 45 dəqiqə ərzində siz avarların qız toyunun adət və ənənələrini gördünüz. Mən sizdən ayrılıram. Növbəti xeyirişlərdə görüşmək ümidilə. Hələlik. Bugünkü cütlüyümüzə ənənə boxçası olaraq xoşbəxtliyi arzu edirik. Can deyib, can eşitsinlər. Sözləri bir-birlərinin boğazından keçsin. Ən pis günləri də toy günləri kimi olsun.